Ramazan ayı gəlib bunların əlinə fürsət düşüb. Allahın rəhməti bu cür, Allahın məğfirəti bu cür, Quran nazil oldu bu cür, Qədir gecəsində mələklər. Bəli, bunlar hamısı gözəldir, yerindədir, düzdür. Amma sən ruhani ki minbərdə söhbət eləyirsən, bunlardan danışmalısan. Amma başqa tərəfdən də nələri deməlisən axı? Və onları niyə demirsən? Zindanda olan ruhanilər Ramazan ayında Allah, bəziləri işgəncələrdə, bəziləri Karsda, iftar vaxtında adam kövrəlir həqiqətən. İftar süfrəsinə otururuq. Bizim dəyərli ruhani qardaşlarımız zindanlarda necə iftar elədilər? Bir mömin kimi, müsəlman kimi, bax belə şeyləri vurğulayıram. Sən çıxmısan Allahın rəhmətindən danışsan, Allahın rəhmətinin bir hissəsi budur axı sən zindanda olan ruhanilərə və onların ailəsinə qayğı göstərəsən. Deməli qayğı göstərmirsənsə, qeyd eləmirsənsə, vurğulamırsansa, deməli sən Allahın rəhmətini başa düşməmisən, sən yalandan cəmaatın başını qatırsan. Onların ailələri hansı haldadırlar? Və bəzilərinin 5 uşağı var, bəzilərinin 3 uşağı var. Övladlarımızı yığırıq başımıza, süfrə açırıq, iftar süfrəsi. Amma din uğrunda, şiəçilik uğrunda, məzhəb uğrunda, haqq ədalət uğrunda zindanlarda həbs olanları gərək xatırlayaq.